Bir də həssas qrupumuz var ki, yetkinlik yaşına çatmayan şəxslər. Bunların əlbəttə ki, yəni çox qəribədir ki, bizim sosial platformamıza gələn sualların da çoxsu məhz yetkinlik yaşına çatmayan uşaqlara şamil olunur. Yəni baxırsan ki, 16-17 bu yaş qrupudur və burada valideynlər sual verirlər ki, mənim oğlumun 17 yaş var, amma polisə aparıblar, orada ifadə alınıb ya nəsə izahat alınıbdır. Bu nə formada baş tutmalıdır? Yəni yetkinlik yaşına çatmayan uşağın polis idarəsinə dəvət olunması ya da ondan ifadə alınması ya da onun sənəd təqdim edilməsi məsələsində mən istərdim ki, Anar bəy aydınlıq gətirsin. Yəni bu biraz həssas mövzudur. Düşünürəm ki, əməkdaşın ətraflı cavabına ehtiyac var. Yetkinlik yaşına çatmayan şəxslərlə iş polisin fəaliyyət istiqamətlərindən biridir. Bu məqsədlə bütün polis idarələrində yetkinlik yaşına çatmayanlarla iş üzrə inspektorlar fəaliyyət göstərir. Yetkinlik yaşına çatmayan şəxsin polis şöbəsinə və idarəsinə gətirilməsi prosesi bir qədər geniş izahat verməyə ehtiyac var. Polis əməkdaşı hər hansı bir asayişin pozulması halını müşahidə edirsə, dərhal təbii ki, ona reaksiya verir və həmin o şəxslərin saxlanılaraq polis şöbəsinə gətirilməsini təmin edir. Anar, mən çox üzr istəyirəm, sözünüzü kəsəcəm. Gəlin biz əvvəlcə ümumiyyətlə anlayış verək. Çünki yetkin yaşı çatmayanda biz sadəcə 16-17 yaşı nəzərdə tutmuruq da. Yəni 7 yaşında uşaq da ola bilər bu. Yoxsa onlar az yaşlı qrupa aiddirlər. 7 yaşında uşağın polis tərəfindən tutulması halı necə mümkün ola bilər? Hansı qanunla tənzimlənir bu? Yəni, baxır, əgər sizin uşağınızın 10 yaşı varsa, bu barədə biz danışa bilmərik. Amma 13-14, 15... Bilirsiniz nədədir? Məsələn, asayişin pozulması halı müşahidə olunursa, təbii ki, polis oradakı iştirakçıları polis bölməsində dəvət, yəni belə deyək ki, aparmağa belə deyək, vəzifə borcudur. Və orada həmin şəxslərin yetkinlik yaşına çatmadığı, aşkar olunduğu təqdirdə, təbii ki, ilk olaraq həmin o şəxslərin vəkillə təmin olunması prosesi getməlidir. Onların yetkin yaşına çatmayan şəxsin vəkilliklə, vəkilsiz, ümumiyyətlə qanun nümayəndəsi olmadan izahatın alınması mümkün deyil. Yəni, qanun yol vermir. Yəni, valideyni ya da qəyyumu mütləq gəlmək? Qəyyumu ola bilər ki, hansısa bir dövlət müəssisəsində yaşayan uşaq olsun, həmin müəssisənin rəhbərliyindən dəvət olunmalıdır və yaxud da ki, kiminsə himayəsində olan uşaq olsun və yaxud da ki, valideynlərindən biri mütləq şəkildə dəvət olunmalıdır və vəkillə təmin olunması, belə deyək ki, qaçılmaz prosedur hərəkətlərdən biridir. Və psixoloq iştirakı mütləqdirmi az yaşlılarda? Az yaşlıların təbii ki, əqli qüsurlu şəxs olarsa, həmin o yetkinlik yaşına çatmayan şəxs, burada onun psixoloji durumunu müəyyən etmək üçün psixoloqların və yaxud da ki, tərbiyyəçilərin və yaxud da ki, müvafiq icra hakimiyyəti orqanlarında yetkinlik yaşına çatmayanlarla şöbənin mütəxəssislərinin dəvət olunması həyata keçirilir. Buyurun, əlbəttə. Ümumiyyətlə, yetkinlik yaşına çatmayanlara bağlı hesab edirəm ki, bizim qanunvericidə kasad müddialar vardır. Yəni, dardır bu sahə. O baxımdan ki, uşaq hüquqları haqqında konvensiya var və Azərbaycan Respublikasında da uşaq hüquqlarının müdafiəsi haqqında qanun var. Ümumiyyətlə, istər mülki işlər üzrə icraatda olsun, istər cinayət işləri, inzibati xətalar və yaxud inzibati mübahisələrə dair işlər üzrə icraatda olsun, fərqi yoxdur. Hər bir halda yetkinlik yaşına çatmayan qanunun mənafiyə əsas götürülməlidir. Yəni, bəzən praktikada, icraatda yetkinlik yaşına çatmayan qanunun mənafiyə üstünə götürülməsi sadəcə yetkinlik yaşına çatmayanların xoş rəftar kimi başa düşülür ki, yəni belə deyək, gülər üz göstərmək və yaxud, misal üçün, acdırsa yemək vermək, su vermək. Yəni, hesab edirəm ki, bu düzgün yanaşma deyil və həmin yanaşmanın belə deyək, 1%-idir. O baxımdan ki, məsəl üçün, uşaq hüquqları haqqında konvensiyada qeyd edilir ki, məsəl üçün, ola bilər ki, təhqiqat orqanına, istintaq orqanına çağırılırsa, hətta yetkinlik yaşına çatmayan şəxs ümumi girişdən girməli deyil. Nəyə görə? Çünki kənardan baxan şəxslər həmin yetkinlik yaşına çatmayan şəxsin ora hansı, nə məqsədlə aparıldığını ümumiyyətlə bilmirlər. Və o gələcəkdə həmin yaşlılar tərəfindən ona qarşı kənar baxışın yaranmasına səbəb ola bilər. Onlarla bağlı, misal üçün, məsələn, polis idarələrində var, bəli, yan qapıdan giriş və yan qapıdan çıxış olmalıdır. Bunlarla bağlı, Anar müəllim bayaq dediyi kimi, yəni onun dediyinə qüvvət bildirmək istəyirəm ki, yetkin yaşına çatmayan profilaktik işləri üzrə bölməli inspektorlar var ki, onlar məşğul olurlar, qanun nümayəndə iştirakı da, misal üçün, onları dinləyirlər,
onlarla bağlı misalsın başlayan həllində yaxından iştirak edirlər, dəstək olurlar, polis əməkdaşı kimi kömək olurlar, misalsın onlara qarşı qayda pozuntusu varsa, hüquq pozuntusu varsa qarşısını alırlar. Və praktikada daha çox təhqiqat və istintaq və məhkəmə icraatında problem ondan ibarətdir ki, ümumiyyətlə həmin icraatı aparan şəxslər bəzən ümumiyyətlə yetkin yaşına çatmayanlarla bağlı indiyə kimi icraat aparmamış şəxslərdir. Yəni, təcrübəsi olmayan insanlar. Bəli, təcrübəsi olmayan şəxslərdir. Yəni, çoxluq yox, müəyyən qismi. Amma bu, hesab verirəm ki, düzgün yanaşma ola bilməz. Çünki yetkin yaşına çatmayan juvenal ədliyə, yetkin yaşına çatmayan şəxslərin çıxışı ümumiyyətlə ayrıca bir Cinayət Prosesual Məcəlləsinin həcmində böyük bir dərslikdir, kitabdır. Və burada həssas davranış göstərilir. Hətta orada, məsələn, götürəklə polis orqanında, məsələn, istintaqa çağırılırsa, hər hansı bir məsələ ilə bağlı, məsələn, şahiddir və yaxud zərər çəkəndir. Yetkin yaşına çatmayan şəxsin yanında, məsələn, psixoloq olmalıdır, valideyn olmalıdır, qanun nümayəndə qismində, müəllim olmalıdır və hətta yetkin yaşına çatmayan şəxsin harada oturması, hansı vəziyyətdə oturması məsələsi tənzimlənir. Məsələn, sağında, qanun nümayəndə özü isə solda yerləşməlidir. Yəni, psixoloji faktor kimi belə nəzərə alınır ki, yetkin yaşına çatmayan özünə dəstək hiss edir ki, mən tək deyiləm burada. Və onunla danışıqda da hətta məsələn, yüksək tonla danışmaq olmaz. Hətta həmin konvensiyasından qeyd edilir ki, otaq belə, yəni fərqli otaq olmalıdır. Yəni, dövlət idarəsini xatırlatmıyor. Bəli, yəni, istər məhkəmə iclas zallardır hətta. Yəni, onda vahimə yaratmamalıdır, qorxu yaratmamalıdır, yəni, səmmiyyət yaranmalıdır. Və sadəcə olaraq düzünü deyim, yəni, misal üçün, de valideynlər və yaxşı olacaq. Bu cür yanaşma ilə hesab edirəm ki, yəni, yetkin yaşına çatmayan bəzən dindirilməsi ümumiyyətlə qanuna uyğun davranış deyil. Tural bəy, bəs sizin fikrin, yəni qanuna görə gəlin, belə danışaq ki, nə qədər zaman olaraq həmən yetkin yaşına çatmayan şəxsin nümayəndəsindən, valideynindən mi dərhal mı xəbər verilməlidir? Dərhal xəbər. Tutulduğuna dərhal. Hətta yetkin yaşına çatmayan şəxs barəsində qeyd olunur ki, ümumiyyətlə həbs qəti imkan tədbiri son, axırıncı tədbir kimi seçilməlidir. Məsəl üçün, 16 yaşına çatmayan şəxslər barəsində ümumiyyətlə həmin şəxsin həbs olması nəzərdə tutulmur. 16 yaşına çatmış şəxsin isə cinayəti təkrar törətməsi və deməli, ağır cinayət törətməsi hallarında həbsdə olması nəzərdə tutulur. Heç orada da müddət müəyyən olmur, qısa müddətdə. Yəni, bu ağlabatan qısa müddət kimi nəzərdə tutulur. Hətta yetkin yaşına çatmayanların rəftarında belə elə bizim cinayət prosesual nəzərdə misal üçün yazılır ki, misal üçün, əgər təqsirən həm hər hansı bir cinayət qanunu nəzərdə tutulmuş əməl törətmiş şəxs kimi cəlb olunursa, onun yaşı, həyat şəraiti, tərbiyə şəraiti, əqli, fiziki, intellektual inkişaf səviyyəsi nəzərə alınmalıdır. Hətta ola bilər ki, yetkin yaşına çatmayan şəxs bir neçə şəxslə birlikdə cinayət törətsin. Hətta onun, belə deyək, yetkin yaşına çatmayan şəxsə kənar bir davranış olmasın deyə onlarla bağlı icraatı da, ayrıca icraatı ayırmağı mümkün qədər, imkan daxilində yəni nəzərdə tutur. Ümumiyyətlə, bu sahə geniş sahədir. Yəni, mən də yəni, real bir vəkil olaraq bildirmək istəyirəm ki, yəni, bizim qanunvericidə bu sahədə yəni, bir balaca çatışmazlıqlar mövcuddur. İcra mexanizmindən nəzərdə tutursunuz? İcra və tənzimləmə mexanizmində. Bir məsələni hörmətli kollega əlavə etmək istərdim. Kollega bildirdiyi kimi, söhbət burada gedirdi, inzibati xəta törətmiş, cinayət törətmiş, yetkinlik yaşına çatmayan şəxslər barəsində. Və eyni zamanda qeyd etmək istəyirəm ki, yetkinlik yaşına çatmayan, zərər çəkmiş şəxslər ola bilər, şahidlər ola bilər. İstintaq orqanı məhkəmə tərəfindən hətta tutalım, yetkinlik yaşına çatmış şəxslər dindirilərkən, onların zərər çəkmiş və şahidin yalan ifadə verilməsi barədə cinayət məsuliyyəti nəzərdə tutulur, cinayət prosesual qanunvericiliyə əsasən. Lakin 16 yaşına çatmamış şəxslərə isə sadəcə şifahi xəbərdarlıq bilinir. Yəni, zərər çəkmiş şəxs qismində, şahid qismində dindirildikdə sən yalan danışmamalısan. Amma orada məsuliyyət onlara yoxdur deyə, o barədə onlara heç bir iltizama falan qol çəkdirilmir.